Salam kanalımın dəyərli izləyiciləri. Bu gün sizlərə Yeni Yasamalda satışa çıxmış 3 otaq 115 kvadrat metr sahəyə malik təmirli bir mənzilimlə tanış edəcəm. Xahiş olunur videomuzu sonadək izləməyi unutmayın. Video ərzində məzil haqqında ətraflı məlumat verəcəm. Deməli, dəyərli izləyicilərimiz bura mənzilin giriş hissəsidir. Mənzilimiz yerləşir Yeni Yasamalda. Yeni Yasamalın düz mərkəzində bizim marketlə üzbəyüz, baza storun arxasında yerləşir. 19 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Tam yaşayışlı, qazlı, kupçalı binada yerləşir mənzilimiz. Bura mənzilimizin hol hissəsidir. Mənzilimiz qanuni 3 otaqdan ibarətdir. Sahəsi 115 kvadratmetrdir. Mənzil həm əşyalı, həm də əşyasız olaraq satılır. Burada girişdə sağda mənzilimizin sanitar qovşağı yerləşir. Mənzildə hamam tualet ayrılır. Döşəmə istipoldur. Mənzildə istilik sistemi kombidir, dəyərli izləcilər. Həmçinin döşəmə pol istəsi parketdir və yaxşı vəziyyətdədir. Burda isə mənzilimizə digər sanitar qurşağı yerləşir. Burda sağda mənzilimizin dəyərli izləyicilər mətbəxi yerləşir. Keyfiyyətli mətbəx mebeli yığılıb. Mənzil həm əşyalı, qeyd etdim kimi, həm əşyasız satılır. Mənzilimizin əşyasız qiyməti, dəyərli izləyicilər, 140 min son qiymətdir. Qiymətdə endirim olmayacaq. 140 min son qiymətə satılır əşyasız. Əşyalı mənzilimizin qiyməti isə 150 min manatdır. Ağır, elektronika əşyalar götürüləcək mənzildə. Binanın geniş həyatı mövcuddur. 3 mərtəbəli yeraltı parkinq var. Aylıq 30 manatdır. Yəni ən ucuz parkinq bu binada yerləşir. Həmçinin geniş həyəti var. Burada mənzilimizin bir detsk otağı yerləşir, uşaq otağı yəni yerləşir. Geniş ölçülü maliş otaqlarımız var, mənzilin ideal proyekti var. Uşaq otağından mənzilin balkona çıxışı var. Mənzilin bir balkonu var. Mənzildə çox içiyə getməyib, yəni ideal proyekti var. Ona görə də otaqların ölçüləri olduqca genişdir. Mənzil biraz dağınıq olduğu üçün üzrlü sayasınız, təbii ki, yaşayış olan mənzildir. İndi sizə digər otağımızı da tanış edəcəm. Burda isə mənzilimizin, dəyərliz izləyicilər, digər yataq otağı yerləşir. Bu yataq otağından da mənzilimizin balkona çıxışı var. Döşəmə parketdir. Keyfiyyətli boyalardan istifadə olunub, sırf ölçü üçün təmir olunmuş bir mənzildir. Əziz dostlar, bir dəyəm olaraq xatırladıram. Çox danışıb sizi yormaq istəmirəm. Mənzilimiz Yeni Yasamalın düz mərkəzində, bizim marketlə üzbəyüz, bazar storun arxasında yerləşir. 19 mərtəbəli binanın 15-ci mərtəbəsindədir. 4 otaqlı mənzildir, sahəsi 115 kvadratmetrdir. Qazlı kupçalı, tam yaşayışlı binada yerləşir. Mənzilin əşyasız ən son qiyməti 140 min manatdır. Yəni qiymətdə endirim olmayacaq. Ev sahibi ödəndirəcək təhsilirib. Yəni 150 min manat da mənzilin əşyalı qiymətidir. Ancaq elektronika əşyaları götürüləcək. Məsələn bu televizordur, paltaryan, soyuducu bu tip əşyalar götürüləcək. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Siz də mənzilinizin satışını həyata keçirmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Növbəti videoları görüşənə də diqqətinizə görə minnətdaram.